Bakı Apellyasiya Məhkəməsində Xədicə İsmailin şikayəti üzrə ilkin baxış iclası başlayıb və aprelin 28-nə dək dayaqda salınıb. Jurnalist Şüşə akvariuma salınıb, vəkillərin isə onun akvariumdan çıxarılması barədə vəsadəti təmin edilməyib. 2015-ci il fevralın 23-də Bakı İstintaq Təcridxanasında keçirilən iclasda Elman Türkoğlu'nun iddiası ilə jurnalist 2500 manat cərimə olunub. O böhtanda təqsirli bilinib. Bugün keçirilən iclasda iddiaçı iştirak eləməyib. Vəkil Fariz Namazlı 1-ci İnstansiya Məhkəməsinin qərarını ədalətsiz qiymətləndirir. Təbii ki, Binəqədi rayon məhkəməsi sonuncu prosesi, yəni məhkəmə inzibati binasında deyil, Bakı İstintaq Təcridxanasında keçirilmişdi. Çünki həmin zaman artıq Xədicə İsmailova həbs olunmuşdu Bakı Şəhər Prokurorluğu tərəfindən. Cinayət məcəlləsi 125-ci maddəsi ilə təqsirləndirilməsə də iş üzrə həbs olunmuşdu və Bakı İstintaq Təcridxanasında saxlanılırdı. Buna görə də məhkəmə yəni heç kimə xəbər vermədən qapalı iclas keçirmək niyyətində idi və Xədicə İsmailova da məhkəmənin qapalı keçməsi etiraz olaraq və mətbuat nümayəndələri və ictimaiyyətin həmin prosesə buraxılmaması etiraz olaraq məhkəmə prosesində iştirak eləmədi və nəticədə hökm onun iştirakı olmadan keçirildi. Xədicə İsmail Kürdağan İstintaq Təcridxanasında keçirilən məhkəmədə iştirak etmədiyini bildirib. Məhkəmənin qərarı mənim iştirakim olmadan elan edilib. Eyni qanunsuzluğun Elman Türkoğluna da qarşı baş verməsini istəmirəm, o bildirib. Jurnalistin başçısı Səbinə İsmailova Amerikanın səsinə müsahibəsində Xədicənin həbsini sifariş sayır. Qanunsuz hesab edirəm və inşallah yəqin ki, haqq öz yerini tutacaq. Ailənizə necə təsir edibdir? Əlbəttə, psixoloji cəhətdən çox mənfi təsir edib. Belə baxanda da ki, əgər insan bilirsə ki, onun heç bir qanunsuz addımı olmayıb və əgər respublikada iki yəni mənəvi cəhətdən təmiz və qanuni cəhətdən düz addım atan iki nəfər varsa, onun biri mütləq Xədicədir. Onun tutulmağı gülməlidir əslində. Xədicə İsmail 2014-cü il dekabrın 5-də jurnalist Tural Mustafayevin iddiası ilə həbs edilib. Sonradan ona qarşı mənimsəmə, qanunsuz sahibkarlıq, vergidən yayınma və vəsifə səlahiyyətlərindən sui-istifadə ittihamları ilə elan olunub. Pərvanə Bayramova, Tapdıq Fərhadoğlu, Bakıdan Amerikanın səsi üçün.